Falafel Inc. 2017-ci ildə tək bir restoranla fəaliyyətə başlayıb. Hazırda restoranın sahibi Əhməd Aşqarın dünyada ümumi olaraq 20-dən çox restoranı var. Restoranın uğuru isə xüsusi ailə reseptinə borcludur. Bütün bu reseptlər bir ticarət sirridir və hamısı mənim nənəm Tietan reseptləridir. Falafel Inc. adi fast food restoranı deyil. Aşqarın yeməkxanaları ailəsinin reseptindən istifadə edərək həm də qaçqınlar üçün yeməklər hazırlayır. Beləliklə, Falafel Inc.-dən alınan hər yemək ilə biz kasıbları və acıları doyurmağa kömək edirik. Fəaliyyətə başladığımız gündən 250 mindən çox qaçqını qida ilə təmin etmişik. Bu insanlardır ki, qidalanmaq üçün heç bir şeyləri yoxdur. Paytaxt Vaşinqtonda restoranda kassir olaraq işləyən İmet də daxil olmaqla aşkar qaçqın və immigrantları işə götürür. İmet Falafel restoranında işləməkdən qürur duyduğunu və özü kimi digər başqa qaçqınlara da kömək etmək niyyətində olduğunu söyləyir. Bu mağazada satın aldığınız hər bir yemək dünyanın müxtəlif yerlərində olan qaçqınlara kömək edir. Beləliklə, bunu etmək yaxşı bir işdir. Mən də bunu etmək istəyirəm və komandanın bir hissəsi olmaq istəyirəm. Təzə hazırlanmış falafellər hər gün böyük izdihamı bura cəlb edir. Bəziləri buradakı xüsusi dadlardan zövq almaq, digərləri isə bu missiyanı dəstəkləmək üçün gəlir. Bura həqiqətən çox yaxşıdır. Mən zatar ədvaları ilə qızardılmış kartofları məsləhət görürəm. Mən bu dadlı yeməklərə görə bura gəlirəm. Əgər buranın bu qədər böyük sosial məsuliyyəti olmasaydı, yəqin ki, bura tez-tez gəlməzdi. Onlar qaçqınların problemlərini müxtəlif üsullarla vurğulayırlar. Gəlirlərinin böyük hissəsini onlara bağışlayırlar. Hər bir Falafel Inc. restoranının daxili görünüşü də qaçqınların hekayəsini izah etmək üçün diqqətlə hazırlanmışdır. Bütün Falafel Inc. restoranlarımız qaçqın düşərgələrinə bənzər şəkildə hazırlanmışdı. Çünki dünyanın hər hansı bir qaçqın düşərgəsinə getsəniz, orada Falafel stendi ilə qarşılaşacaqsınız. Və bu stendlər 3 əsas komponentdən, alüminium, taxta lövhələr və eyni ilə bizim qovurduğumuz falafellərdən ibarətdir. Aşqar ümid edir ki, gələcəkdə restoran şəbəkəsini daha da genişləndirərək, hər il 1 milyon qaçqını qida ilə təmin edən qlobal bir izmə yarada biləcək.